Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilər. Bugün mən bir feil haqqında danışacağam və bir feilin qeyd edeyim ki, ingiliscə öyrənməyə başlayarkən ilk keçirən feillərdən biridir. Və bu feil digər feillərdən bir qədər fərqləndiyinə görə çaşdırılmalar çox tez-tez olur. Odur ki, bu videoda mümkün qədər B ilə bağlı olan mövzuları əhatə edəcəm. Başlayaq. B digər feillər ki, müxtəlif zaman formalarında ola bilir, lakin onun işlənmə yeri bir qədər fərqli olduğundan çaşdırıla bilir. İlk olaraq B feilinə indiki zamanda baxaq. B özü məsdər formasıdır, kök formasıdır və zamanlara görə dəyişir. İndiki zamanda am, is, are kimi istifadə olunur. Və am, is, are-dan sonra noun, isim, pronoun, əvəzlik, adjective, sifət, adverb zərf, yer zərfi adətən istifadə olunur. Nümunələrə baxaq. I am a doctor. Mən həkiməm. Azərbaycandakı həkiməm, həkimin sonundakı m hissəsinə əvəz edilir ingilisindəki I am. Leyla is beautiful. Leyla gözəldir. Buradakı dır, dir, dur, dür bunu is əvəz edir. They are here. Onlar buradadırlar. Dırlar hissəsini əvəz edir are. Şəxslərə görə I am ilə bir yerdə istifadə olunur. You are, he, she, it, is, we, you, they are. Bir feilinə keçmiş zamanda baxaq. Keçmiş zamanda bir feili was, were olaraq istifadə olunur. Və yenə də isim, sifət, əvəzlik və yer bildirən zərflərlə istifadə olunur. I was at home. Mən evdə idim. Bags were heavy. Çantalar ağır idilər. They were here. Onlar burada idilər. Əgər diqqət etsəz, was were-in tərcüməsi idi. İdilər. Was təkdə, were isə cəmlə istifadə olunur. Present, past, continuous. İndiki və keçmiş davam edəcəm. Əvvəldə qeyd etdiyim kimi normalda B-dən sonra başqa bir fəil istifadə olunmur. Məsdər formasında. Lakin B davam edici zamanlarda istifadə olunur və ondan sonra fəil ing ilə gəlir. Məsələn, I'm having dinner now. Mən indi yemək yeyirəm. Am istifadə olunub, bu indiki davam edicidir. Çünki am indiki zamandadır və fail ing ilə gəlir. Bu dəqiqə yemək yeyirəm. The children are sleeping. Uşaqlar yatırlar. Are indiki zamandadır. Ondan sonra fail ing ilə istifadə olunub. Bu da indiki davam edici zamanı cədirir. Uşaqlar yatırlar. Bu dəqiqə yatırlar. Keçmiş davam edicidə görək necə olur? My head was aching. Mənim başım ağrıyırdı. Was aching. Bir keçmişdə was were olur. Və fail ing ilə. Everyone was shouting. Hər kəs qışqırırdı. Was shouting. Negativ forması be not-la düzəlir. Be not qeyd eləmişəm, amma indiki zamanda am, is, are not. Keçmiş zamanda was, were, not kimi istifadə olunur. I am not. Is not-un qısası isn't, are not-un qısası aren't, was not-un qısası wasn't, were not-un qısası weren't. Nümunələrə baxaq yenə. I'm not a doctor. Mən həkim deyiləm. Jamila isn't cooking now. Cəmilə bu dəqiqə yemək pişirmir. He wasn't at work yesterday. O dünən ev işdə deyildi. The children weren't playing. Uşaqlar oynamırdılar. Interrogative, sual forması. Sual formasını düzəltmək üçün bir feili cümlənin əvvəlinə gəlir. Digər feillərdə belə bir xüsusiyyət yoxdur. Əsas feillər sadəcə bir feili sual düzəldərkən cümlənin önündə olur. Məsələn, are you a doctor? Sən həkimsən? Qısa cavab, yes, I am. Hə, elədir, həkiməm. Bir də həkiməm sözünü təkrarlamırlar. Yes, I am. No, I'm not. Yox, deyiləm. Is Jamila cooking now? Jamila indi yemək bişirir. Yes, she is. Hə, bişirir. No, she isn't. Wasn't he at work yesterday? O dünən işdə deyildi. Diqqət edin dostlar, was he
İşteydi. Wasn't he? İşte değildi. Yes, he was. No, he wasn't. Were the children playing? Uşaklar oynuyordular. Ya da ki, weren't the children playing? Uşaklar oynamardılar. Yes, they were. No, they weren't. They weren't. Seyfen bu sesle geçeyim. Ama bildiğiniz ne dediğim. Bugünü bu kadar dostlar. Nöbeti videoları görüşenerek ümit ederim ki bir feri sizin için de aydın oldum. Nöbeti videolara dek.